Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Gəzza zolağı yaxınlığında Həmas'ın Nuxba komando qüvvələrinin komandiri Əli Qadi öldürülüb. Report xəbər verir ki, bu barədə İsrail Müdafiə Ordusu məlumat yayıb. Qeyd olunub ki, Əli Qadi 2005-ci ildə İsrail vətəndaşlarının oğurlanması və öldürülməsindən sonra tutulsa da Gilad Şalit əsir mübadiləsi çərçivəsində azad edilib. O, İsrail Müdafiə Ordusunun Qəzza zolağında həyata keçirdiyi əməliyyat nəticəsində zərərsizləşdirilib.